Salam dostlar. Sonra. Salam dostlar. Necəsiz? Hı. Yaxşısınız? İşləriniz necədir denə? İşləriniz necədir? Anamın kanalını izləyin denə. Anın kanalını izləyin. Ona rəy bildirin. Ona yer bildirin. Rəy, rəy. Yay bildirin. Sonra. Yenə anamın kanalını bəyənirsiniz. Mamın kanalını bəyənirsiniz. Hı? Nə iş görürsən? Çörək yeyirsən? Quru çörək niyə yeyirsən bala? Kanım acıqda. Söhbət elə kamerayla gör. Mənim qarnım acıqdır. Mənim qarnım acıqdır. Hə. Vay vay vay. Çünki mən yemək istəyirəm, amma sən pişirmirsən. 5 saat pişirirsən. İndi gəlmişik də elə bir işıq sürəti ilə işləyir mən. Hə. Mən yazıq, mən fağır, elə deyirsiniz elə. Ata bala elə ancaq istəyirsiniz. Salam qızlar, hər vaxtınız xeyir olsun. İşdən gəlmişəm. Bu güllərimi mən çola qoymuşam, balkondadır. Ona görə çox tez-tez quruyurlar. Hər gün axşam onlara su verirəm. Ümumiyyətlə mən gülləri çox sevirəm. Həyət evində qalanda daha çox idi gülümüz. Bu güllər bilirsiniz də restoranlarda saçaq-saçaq sallanan gül var, onlardandır. İnşallah aşağıya qədər getmə ümid eləyirəm. Hava çox qəşəngdir. Biraz külək var. Külək olmasa lap əla olar. Bizim həyətimizin mənzərəsi. Gün axşama qədər toparlayacaq açırlar. İşdən gəlmişəm. Bu uşağın paltarlarıdır. Külək çox olduğu üçün çölə asmadım. Bunu mən Trendyoldan almışdım. Daha üstündən bəlkə də 3 il keçib. Çox yəni yaxşı bir şeydir. Bir dənə daşınanda aşağısında o şuruplar var. Onlar itibdir. O şurupun yerinə mən hələ ki klyonka bağlayıram. Özü ucuz almışam. Trendyol linkini qoyaram Instagram hesabımda. Yemək bişirməliyəm. İnşallah ki bu günləri yeməyi bişirəcəyik. Meyvələri o günləri mamamgildən gəndə gətirmişdim. Və əməkdaşlıq şirkətindən mənə məhsul göndəriblər. Onları açacağıq Faberlikdən. Ona görə videomu mütləq sona qədər izləyin. Beyəndə, beyədim. Sonra beyədim. Sonra elə elədin, sonra da işıq yandırdın. Ha, beyədim sonra bax, görün, yandı. Aferin sana. Görsün sən Söndürüyor. ağıllı oğlanmışsan, sən akazvitska. İndi mənə bax, bu qədər ağıllı oğlansan. Bəli, denən hə. Ciddi ki. Bəs niyə mən sənə bəzi şeyləri deyəndə, sən elə bil ki, indi eşidilmişcəsinə reaksiya verirsən? Hı? Belə yeməyimiz var idi, doğru. Nə? Soyuq soyuğu. Soyuq soyuğu. Soğuk sevmiyorum. Mən sevdim. Yeməyə qoyacağım indi qızsa. Bunda şöyle yoktu ki bu bomboş ki. Yoxdur. Oo, nə pis oldu, nə pis oldu. Neymiş ki? Çarşı buna koymuşam yani. Başqa bir şeyə baxırsan. İndi yeməyi qızdırıram. Denən hə. Hə. Neye de? Nəyə kömək eləyim? Telefon boşta. Televizor işləmir, telefonun da interneti yoxdur. Ona görə məcburən mən mahkumsun, bana mahkumsun, canım oğlum. Məcburən burada oturmalısan. Get nə qarasın ki? İşıqlarımız sönüb, qoya televizyon qoşacaq. O vaxta qədər hələlik otur mənə. Güneşe bakınca. Nədir? Güneşe. Ana günəş. Günəşə baxırsan, günəşə. Ben güneşe bakmak istiyorum. Get gəl. Güneşe benziyor. Get axtar tap. Bu ne dostlarım? Dodaklarına yürüdü. Sınıftır. İnternet yoxdur, o deməkdir o. Onun üstüne heye gösterir. Bəli, onun üçün də onu göstərir. Toyuğumuzu da yuduq, təmizlədik. Toyuq deyəndə bu dibi, bu belə şeylər. Sonra bu paltarları yığ da nə olar? Keç paltarları yığ yavaş-yavaş. Hər şey ortalıqdadır. Olmaz axı, bəs ana da bir dənədir, sən də bir dənəsən. Amma iş çoxdur. Mən çöldə acam. İndi yemək qızdırıram, yemək yeyəsən də. Nə yemək? Tavuk. Mik mik. Bak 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 bak. Ondan pişirirəm. O nəyin səsidir torun? Penguen. Pingvin səsidir. Bik bik bik. Ben Kak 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 kak. Qaq. Hı. O suyun səsidir. Qaq qaq suyun səsidir. Toyuğun səsi deyil o. Toyuğun hər qaq qaq toy toy toy. Vay vay. O boyda qaqqıldadım, sən mənə pingvin dedin. Heç nə. Tam mənim sağ sözüm yoxdur. Deyir ki, Tarix-i Nadir kitabını oxudum. Mən sənin kimisini görmədim. Deməli, qızlar, bu dibinin, nə deyirlər, onu, dərisini çıxardırıq. Bəli. Bəli, dərisini çıxartdıq. Toğrul bəy, xahiş edirəm, tapşırılan işlərdən hərəkətini görün yavaş-yavaş. Olmaz ya belə, oturursunuz elə bütün günü boş-boş. Toyuğumuzu qızardaq buradan. Qapağını açıram ki, çox sıxıldamasın. Hara gedirsən, ay Toğrul? Hara gedirsən? Burada mağaram. Soyuq deyil hava. Ona Bu da Toğrulun uşaqlarıdır. Nə Toğrul, sənin uşaqlarındır bu. Abi, onun sonra bu da yeyir. Sen Uşaqları da yığışdır, bir qıraqda otursunlar da. Elə yox. Şu an bizim vurmaya. Sana vurmuyor. Ay. Olmaz adamlar. Burada Biraz tez-tez yığ ki, yeməyin isi gəlməsin onlardan. Bıçaq oğlan. Əlindəkini qoy qırağa. Toğrul. Toğrul. Əlindəki maşını apar qoy qırağa, sonra elə. Eşidirsən məni? Ha be. Əlindəkiləri qoy qırağa. Çok istemiyorsun. Əlində 5 dənə şey var. İstəyirsən ki, bunu da eləyəsən. Birini tut, birini burax da, heç olmasa. Hey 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 hey. Dur ayağa. Ayağa dur. O corabı da götür. Götür, aferin. Biraz tez-tez, biraz tez-tez. Bıçaq. Aferin. Götür apar otağa. Apar otağa, mən gətirəcəm. Mən gələcəm onları qatlamağa.